Son bir həftədir alt qarın bölgəmdə sancılar hiss eləməyə başladım və bu məni çox narahat etdi. Həkimimlə tez əlaqə saxladım. Həkimin bunun normal olduğunu, matkanın böyüdüyünü və buna görə də sancılar ara-sıra olacağını dedi. Amma sancılar əgər davamlı davam edirsə, mütləq həkim yanına müraciət eləyin. Davamlı dedim, yəni uzun müddətli tutalım ki, artıq siz 15 dəqiqədə sancı davam edirsə, bu artıq bir problemdir. Ona görə əgər belə bir hal yaşasanız, mütləq həkimə müraciət eləyin. Məndə bir neçə saniyəlik sancı olur, sanki tutub sıxırlar və bu məni narahat eləmişdi, amma çox normal bir hal imiş. Türklərin aşərmə dediyi durumu o qədər də çox yaşadığımı deyə bilmərəm, çünki yəni ürəyim dəhşətli dərəcədə hansısa bir yeməyi hələ ki istəmir. Sadəcə yəni normalda da məsəl üçün sevdiyim yeməklər var, indi də ürəyim onu istəyir, amma yeməsəm özümə gələ bilmərəm həmin gün falan, belə şeylər yaşamıram. Yəqin ki, bu da hamiləliyin sonlarına yaxın yaşanacaq. Artıq birinci trimestrirdəki kimi rahat yatmaq olmur, təəssüflər olsun ki. Gah sağa, gah sola fırlanıram, amma o düzgün rahat yatmağın yolunu tapmaq çox çətindir və bu son trimestrdə lap çətin olacaq, bilirəm ki. Normalda hamiləliyin ikinci trimestri hər kəsin daha rahat aylar dediyi trimestrdir. Son trimestrdə isə artıq doğuma hazırlığa başlanılmalıdır. Yavaş-yavaş biz də artıq qızımız üçün alış-veriş listəsini hazırlayırıq və onun bütün ehtiyaclarını almağa başlayırıq. Amma son trimestrdə yəqin ki, bunun üzərinə daha çox düşüləcək və dediyim kimi, hələ ki, bu ikinci trimestr hamiləliyin ən gözəl ayları adlandırılır. Bu, hər kəs tərəfində belədir. Bütün çətin hamiləlik yaşayanlara da səbir arzulayıram. Hər birimiz sağ-salamat övladlarımızı qucağımıza alaq inşallah. Bir sonraki videomuz isə NIP testi ilə bağlı olacaq. Əgər sizə də NIP testinin detalları maraqlıdırsa, izləmədə qalın.